Naborot kızışır. Kadın pazarlık çıkıyor da. Halde düştü partalık için. Hay ben aşkım değil. Vakti vaktinde ve yerli yerinde danışacaklarımızın vakti geldi. Yaradılıştan insana Tanrı'nın bəxş etdiyi nimetler var. Hayat, gün ışığı, yediğimiz çörek, su. Bir de insanın özünün özüne kazandırdığı nimetler var. Min illər boyu savaşaraq, mübarizə apararaq, min ağrı acıdan yoğrulan, əldə olunan nimetler var. Bütün bunlardan savayı, ən əsası, ən vacibi insanın insana layık münasibət görməsi və göstərməsidir. Lakin bizim tariximizdə elə bir çətin, ağrı acılı dövr var. Elə insanlar da var ki, onlar zamanında doyunca nə sudan, nə yeməkdən, nə gün ışığından, nə də vərdiş etdiyimiz, alışdığımız və haqq etdiyimiz insani münasibətdən zövq ala biliblər. Hətta bəzən ekranda, müəyyən filmlərdə onlara bənzər kadrlar göstəriləndə bir çoxumuz baxmağa belə cürət etməmişik ki, bizim soydaşlarımız məhz o ağrını, o acını şəxsən yaşayıblar. Bugün mənfur qonşularımız olan Ermənistanda girovluq həyatı yaşayan və bayaqdan bəri haqqında danışdığım bütün o əzablara düçar olan soydaşlarımızdan danışmağın vaxtı gəldi. Bizim bugünkü qonaqlarımızın hamısı yaralı Xocalımızdandır. Əslində məkanın, bir bölgənin, bir şəhərin yaralı olması onun bilavasitə canlı olmasına dəlalət edir. O canlıdır və yaralıdır. Onun yaralarının sağalmasına çox az qalıb. Yaralı Xocalıdan gələn xatirələri özü ilə daşıyan, keçmişini özü ilə daşıyan insanların da əzabları və istirabları çox dərindir, çox çətin sağalan yaralardır və istirablardır. Qonaqlarımız arasında Xocalının milli qəhrəmanı Tofiq Hüseynovun oğlu Murad Hüseynov var. Murad bəy, xoş gəlmişsiniz verilişimizə. Bugün atanızın xatirəsini də yad eləyəcəyik ki, onun timsalında milli qəhrəmanlarımızı, igid atalarımızı, oğullarımızı yad eləyəcəyik. Digər tərəfdə eləşən qonaqlarımız sırasında çox maraqlı qonağımızın soyadı, elə əsl onun keçdiyi yolu və nailiyyətini gözəl bir bariz şəkildə ifadə eləyir. Vətən müharibəsinin qazisi Həsən Müzəffərli. Həsən bəy, sizi də görməyə çox şadıq. Çox sağ olun. Həqiqətən gəlişinizlə, bugünkü mövcudluğunuzla, bax, bu qeyminizlə belə bizə böyük şərəf vermişsiniz. Xocalıdan girov düşən bir xanımımız da bugün bizimlə bərabərdir, bizim bacımız Xəzangür xanım Əmirova da bugün vaxtı gəldinin qonağıdır, əzizim. Xoş gəlmişsiniz sizdə. Hələ ki, verilişimizin birinci hissəsində gördüyümüz, artıq elan etdiyim qonaqlarımızla başlayacağıq. Amma verilişin ikinci hissəsində studiyaya dəvət eləyəcəyim daha bir qonağımız həm mənəvi, həm fiziki olaraq daşıyır o keçdiyi əzablı, istirablı günlərin yaralarını. Bu barmaqlar bir də Qarabağ şikəstəsi çalınmasın deyə qırılıb. O kimin barmaqlarıdır? Nəyə görə o insan bir daha Qarabağ şikəstəsini ifa etməməli idi? Və görəsən, bugün də o, ona verilən bu hökmə sadiqdirmi? Yoxsa bir inqilab elədi, yoxsa bugün o Qarabağ şikəstəsini həm yaşayır, həm də ifa eləyəcək. Bütün bunları verilişin ikinci səsində biləcəyik, amma indi mən qonaqlarımızdan soruşmaq istəyirəm. Ən çox bu qələbəni, bu tarixi yaşamağa haqq edən insanlardan soruşmaq istəyirəm. Bu qələbə xəbərindən sonra özünüzü necə hiss eləyirsiniz? Bilmirəm, yeganə xanım Xəzangür xanımdır bizim sıralarımızda bugün. Ona görə Xəzangür xanım, sizdən başlayacağıq. Özünüzü necə hiss eləyirsiniz? Bəli, əlbəttə ki, yəni artıq 28 il, 30 ildir biz torpaqlarımızdan azad olunmuşuq. Yəni bu mənim üçün çox sevindirici, qürur verici, biraz da şəhidlərimiz oldu. Yəni bunlara da çox itkilərimiz oldu, bəli, buna da çox üzüldüm. Amma yəni ki, çox sevinirəm. Yəni inşallah, yəqin ki, az qalıb biz o torpaqlarımıza getməyə. Yəni, Xocalımıza inşallah. İnşallah, biz hamımız gözləyirik bunu. Əlbəttə ki. İnşallah. Yəni, mənim üçün çox sevindirici və qürur verici hissdir bu.
Biz bugün belki de bəri baştan özür istəyim. Çünkü sizin o keçdiyiniz yolu, belki o sağalmaqda olan yaralarınızı biraz qanadacağıq. Belki biraz o xatirələrinizə varacağıq hamımız birlikte. Ona göre bəri baştan... Belki de gözyaşlarımız olacak, bunu deyə bilmərəm, ama o hisslerinize toxunacağım için sizden hamınızdan özür istəyirəm. Ama buna bakmayaraq, qələbə əhval ruhiyyəsini hələ ki paylaşmağa devam edirik. Murad Bey, sizde vəziyyət necədir? Necəsiz? Bizim de çok güzeldi. Bizim qalibiyyətimiz, bizim uğurumuz demektir. Biz bir neçə günler önceye kadar deyək de, Xocalıya... İnternetten bakırdık, o səmadan çekilmiş şekiller, evlerin şekillerine bakırdık. Fikirleşirdik, görür ne baksa bize kismet olur yeniden Xocalıya qayıtmaq. Ama şükür olsun ki bir günlerim bize o nesip oldu. Rəşadiyyatlı ordumuzun sayesinde biz sayılı günler kaldı ki Xocalıya qayıtmağımıza. İnşallah. Bax elə o deyirik rəşadətli oğullarımızdan, İgid mərd oğullarımızdan danışırıq. Həsən bəy də bizi dinləyir. Çox mütəvazi, çox təvazökar şəkildə, amma hamımızın adından sizə bir vətəndaş, bir insan təşəkkürü düşür. Sizin simanızda bütün İgidlərimizə. Özünüzü necə hiss edirsiniz? Görürəm qolunuzda bir deyək ki, travmanız var. Bugün vəziyyətiniz necədir? İnşallah sağalır yavaş-yavaş. Düzəlməyə doğru gedirəm. İlk növbədə buradan başlamaq istəyirəm ki, şəhid analarımızın əllərindən öpürəm. Yəni, onların övladları həqiqətən çox gözəl yerdədirlər bu dəqiqə. Ən uca zirvədədirlər, bunu deyə bilərəm. Çox qanlı bir döyüş idi, ağır günlər idi həqiqətən. Biz, düzdür, mən Qarabağda olmamışam. Yəni, Qarabağ alınanda yox idim mən. Amma... ailəm, qohumlarım oradan danışanda mən oranın gözəlliklərin təsəvvür eləyirdim. Yəni, çox gözəl yerlərdir. Həqiqətən insana necə deyim, orada olmasam belə, orada olanda elə bir kələ burada doğulub böyümsən. Yəni, danışanda həqiqətən bizə çox şükürlər olsun ev verilib, hər şey qaydasında, amma nə qədər də ev də verilsə, nə qədər də gözəl şərait belə yaratsa, yəni oranın gözəlliyini məncə, oranın təbiətinin, abu havasını məncə heç nə verə bilməz. Bugün mən bütün Azərbaycan xalqı çox sevinc içindədir. Bizim müzəffər ordumuz, bizim Cənab Ali Başkomandanımızın sayəsində torpaqlarımızı işğalçılardan azad etdik. Düzdür, asan da olmadı, asan da olmadı, amma biz bunu bacardıq. Biz bütün dünyaya Azərbaycan ordusunun gücünü göstərdik. Biz işğalçılara bizim gücümüz nədir, biz onlara göstərdik. Onlara çox ağır, çox böyük itkilər verdik. Yəni, onlar bundan sonra, yəni, inanmıram nə vaxtsa özlərinə gələrlər. Çünki onların, yenə belə deyim, gücü bizə çatmaz. Onlar yenə gördüyümüz kimi, eşitdiyimiz, bildiyimiz kimi silahların, topların, tüfənglərin yenə bizə yox, mülki əhaliyə doğrultdular. Yenə köhnə işlərdir bu, onların birinci dəfə deyil. Köhnə imzadır. Bəli, bəli. Nə deyim, Allahdan onlara lənət diləyirəm. Həqiqətən onlar insanlığa aid bir şey yoxdur onlarda. Mən Xocalıda bizim, mənim dayılarım, babam girov olub, girov götürüblər. Babam da danışırdı, dayılarım da danışırdı necə olub. Yəni, o vaxtdan... Mənim içimdə onlara o qədər böyük bir nifrət var ki, bəzən belə bir sual ortaya çıxırdı ki, sən onların uşaqlarını belə öldürərsən mi? Amma buradan demək istəyirəm ki, bugün bizim əsgərlərimizi şəhid eləyən 30 il bundan qabaq orada olan uşaqlar idi ki, böyüyüb indi bizim əsgərlərimizi onlara görə şəhid olublar. Ona görə mən onların nə uşağına, nə böyüyünə, heç birinə, onlar mənim gözümdə heç kimdirlər. İnsan belə deyirlər onlar. Onlar gücü kimdənsə alıb bizim üstümüzə gəlirlər, amma bu onların öz gücü deyil, bunu hamımız bilirik ki, yəni biz onların üstünə silahsız belə getsək, yəni yenə qalib gələrdik. Bizim rəyimizdə ki, o vətən sevgisi var, o təpər ki var, o bizim haqq səsimizdir və haqqın da səsi hamıya məlumdur ki, çox ucadır və biz yenə də son ana qədər öz strategiyamıza, öz siyasətimizə, həm də bir xalq olaraq öz adətimizə sadiq qaldıq. Biz heç vaxt mülkü əhaliyə atəş açmadıq. Bizim müharibəmiz mülkü əhali ilə deyil idi, bu işğalçı siyasət yürüdən
rejimlə idi və şükürlər olsun ki, o qələbəni yaşamaq bizə nəsib oldu. Sizin kimi oğullarımızın sayəsində, birinci Qarabağ müharibəsində adını qızıl əriflərlə həqq elətdirən ataların, böyüklərimizin sayəsində, bugün o insanların adlarını çəkiləndə, Murad bəy, hamının üzündə bir qürur ifadəsi yaranır. Hələ-hələ biz onların ailə üzvləri deyilik, amma onlar bizim ailəmizdir, onlar bizim milli mənliyimizdir, onlar bizim tariximizdir. Xüsusilə Tofiq Hüseynov kimi bir əfsanəvi bir insanın ailəsində dünyaya gələn bir övlad olaraq və Tofiq müəllimlə bağlı araşdırmaları, yazıları, xatirələri oxuyanda onun bax o döyüşdə göstərdiyi sücayət, əlindəki qumbarasını son anda partladaraq həm erməniləri, həm düşmənlərini məhv etməsi və həm də əlbəttə ki öz həyatını məhv etməsi. Yəqin ki onun bu hərəkəti girov düşməmək üçün, əsir düşməmək üçün atılan bir addım idi. O anda nə düşündüyünü dərk eləmək, təsəvvür eləmək təbii ki mümkün deyil, amma belə təxmin edirik ki, yəni bir döyüşçü üçün həm özü düşmən əlinə keçməsin, həm mövcud olduğu, dayandığı nöqtəni belə deyək ki, atıb getməsin deyə son anda atdığı o addım. Sizin atanızla bağlı xatirələriniz, sizin düşüncələriniz və nə deyə bilərsiniz bizə bu haqda? Mənim atam Azərbaycanın milli qəhrəmanıdır. Xocalıda Mixailo ləqəbi ilə tanınmışdı. Düşmənlərimizin o zamanlar Qarabağa hücumları başladıqda atam Xocalıdan olan mərd insanları, oğlanları başına toplayıb, özü müdafiə taboru yaratmışdı Xocalının müdafiəsi üçün. Təkcə Xocalını müdafiə etmirdilər, həmçinin ətraf kəndlərdə ermənilərin hücumları olduqda onları da müdafiə üçün gedirdilər. Xocalı hər gecə... Şəkillərini görürük bu arada biz ekranda, istəyərdim siz ara sıra baxarsınız. Hər gecə düşmən tərəfindən Mehdi kənd və Bozdağdan atəşə tutulurdu. Xocalının öz müdafiə taboru həmin o istiqamətlərdə uğurlu əməliyyatlar edərək həmin günlərdə də ermənilərin o zenit atəş qurğularını məhv etmişdilər. Məlum Xocalı faciəsi günü mənim həm atam, həm anam, iki nənəm, babam, xalam, xalamın az yaşlı uşaqları, bibim və xalam oğlu ümumilikdə 49 nəfər şəhid olmuşdu bizim yaxın qohumlardan. Atam həmin gecə 25-26-sına keçən gecə dinc əhalini təhlükəsiz əraziyə 3-4 dəfə çıxartmış. Sonuncu dəfə çıxardarkən siz də bayaq qeyd etdiniz kimi mühasirəyə düşmüş dinc əhalini mühasirədən çıxartmaq üçün düşmənin diqqətini öz üzərinə cəlb etmişdi. Özü mühasirəyə düşdükdə isə son gülləsinə qədər döyüşmüş. Gülləsi bitdikdən sonra isə düşmənin təslim ol çağırışına, bəli təslim olam, yaxınlaşın, tutun məni deyərək, düşmənlə yaxınlaşdıqsa sonuncu əl qumbarasını patladaraq özünü şəhid etmişdi və ona yaxın düşməni isə məhv etmişdi. Atamın ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adına layiq görülmüş. Ölümündən sonra ümumilli lider Heydər Əliyev tərəfindən isə qızıl medalla təltif edilmişdir. Bəs siz onda haradaydınız? Biz həmin vaxtı bizim yaşımız az olduğuna görə əmimiz bizi Ağdam şəhərinə gətirmişdi. Bu faciə zamanı 25 uşaq hər iki valideynini itirmişdir. Biz bu 25 uşaq əmi, dayı, xala, qohum himayəsində böyümüşük. Sizi həmin gecə oradan çıxaran kim oldu? Yox, bizi ondan dekabr ayında, 91-ci dekabr ayında əmim gül gətirmişdir, biz Ağdam şəhərində idik. Bu, o gün erməni teröristlərinin Gəncəyə o Cenevre konvensiyası ilə qadağan olmuş silahdan atəş açıb, bir ailəni, bir neçə insanları şəhid etdilər. Bir ailənin hər iki valideyni şəhid oldu, bir az yaşlı uşaq qaldı. Mən televiziyada onu izləyərkən sanki 90-cı illərdə özümüzü o uşağın yerinə qoydum ki, bu gündən sonra o uşağın o həyatı necə olacaq? Sanki elə bir biz, bizi o. Biz necə böyüdüksə o da, düzdür, dövlətimizin qayğısı oldu bizə. Qohum-əqraba dəstək oldu, dövlətimizin qayğısı oldu bizə. Şükür Allah, bugünkü gündə
mənəvi, maddi dəstək olundu. Amma yenə də bu valideyn nəvazişi deyil. Mən bugünkü gündə mənim artıq 37 yaşım var. Amma yenə də istəyirəm ki, mənim valideynlərim xəstə də olsa, 50 də olsa mənim yanımda olsun. Amma çox təəssüflər olsun ki, bizim bu düşmənlərimiz o gözəl hissləri bizə yaşatmağa imkan vermədilər. Biz həmişə, biz şəhid, bizim valideynlərimiz, qohum-əqrabamız şəhid olubdur. Amma biz həmişə yenə düşmənlə istəmişik sülh tərəfdarı olmuş olub. Biz Leyla xanım Əliyevanın yaratdığı Xocalı Ədalət Kampaniyası çərçivəsində dəfələrlə xarici ölkələrdə olmuşuq. İctimaiyyətə, dünya ictimaiyyətində səslənmişik ki, biz istəyirik ki, Qarabağ bizə siyasi müstəvidə həll olunsun. Biz döyüş yolunu seçmirik, biz sülhü seçirik. Həmçinin Azərbaycan diasporunun yaratdığı bir iclas olur. İldə bir dəfə dünyanın bir neçə oradan gəncləri gəlir. Biz onlara da çatdırıq. Məsələn, burada Xəzəngül xanım da ol iştirak edirdi orada. Dəfələrlə biz də iştirak edirmişik. Biz sülh istəmişik həmişə. Amma biz sülh istədikcə bizim cənab prezidentimiz həmişə düşmənlə sülh tələb etdikcə sanki onlar quduzlaşıb, azğınlaşırdılar. Amma bu da artıq bizim bir səbir kasamızı daşdırdı artıq. 27 sentyabrda artıq Ali Baş Komandanımızın rəhbərliyi altında Xalq İqtidar Birliyi ilə bizim rəşadətli, peşəkar, bütün hərbi əməliyyatları uğurla həyata keçirdən əks-hücum əməliyyatları. Bəli, yüksək texnika ilə təchiz olunmuş bizim cəsur ordumuzun 44 günlük zəfər yürüşlə biz Qarabağı işğaldan azad etdik. Düşmənin bütün ordusu darmadağın olundu, canlı qüvvət itkisi verdi, silahlarının yarısını məhv elədi, bizim ordumuz yarısını biz qənimət olaraq götürdük. Bundan da artıq düşmən müqavimətin itirdiyin, müqavimət göstərmə iqtidarında olmadığını anladılar və başpozuq bir dəstələr halında oldular. Ona görə də bunlar artıq məqlub olduqlarını anladılar. Onların baş naziri özün bugünkündə tərxək vəziyyətinə qoymuş, Paşinyan artıq məcbur oldu, o kapitalist aktın imzaladı. Bugün nəm Azərbaycanın qələbəsi böyük bir rezonans veribdir. Biz dünyada bütün hər kəs artıq bizdən danışır. Artıq Azərbaycanın bir tarixi 5 yolun Qarabağ işğaldan azad olunubdur. Bilirsiniz, sizi dinləyirəm, sizin ürəyinizdən, o daxilinizdən gələn sözlər, həm də sizin bir siyasətçi kimi, artıq bir yetkin bir politolog kimi danışmağınız, bu həm sizin şəxsi acılarınızdan irəli gəlir, mən belə düşünürəm. Yəni, həyatınızda yaşadıqlarınız, o bayaq toxunduğunuz o çox həssas kövrək məqamları, həm də bir azərbaycanlı olaraq, haqqın, həqiqətin və xeyrin zəfər çalmasını istəyən bir azərbaycanlı olaraq. Bugün sizin hər cümlənizdə, mən çox diqqətlə sizi dinləyirdim, həm çox siyasi, diplomatik cəhətdən, həm də bir vətəndaş mövqeyi olaraq olduqca maraqlı və dəqiq fikirlər söylürdünüz. Biz mütləq qayıdacaq Murad bəy sizə və davam eləyəcək xatirələrimiz də, fikirlərimiz də. Amma dövrümüzün iqidləri də var, dövrümüzün qəhrəman oğulları da var ki, onlardan biri Həsən bəydir ki, bizlə bugün bərabərdir və əslində nə qədər desək, nə qədər qeyd etsək, adlarınızı da özünüzdən də soruşsaq, öyrənsək də bu azdır və sizin adlarınız hələ bundan sonra çox tarixə də çevriləcək. Uşaqlar da sizi tanıyacaq, böyüklər də zətən tanıyır. Yəni, özünün üzünü görmədiyin torpaqların uğrunda mübarizə aparmaq. Faktiki olaraq sən öz əcdadının torpağı uğrunda mübarizə aparırsan, öz xalqının tarixi uğrunda mübarizə aparırsan, özünü görməmsən, amma o torpaqlara bir sevgi bəsləyirsən. Bax, belə bir məqamda, belə bir vəziyyətdə döyüşçü olmaq, qələbə qazanmaq, yaralı olsan belə o fiziki yaranı hiss etməmək, o ağrını hiss etməmək yeri gəlmişkən, nə qədər ciddidir qolunuzdakı yara? Kürəyimdən dəyib, böyük bir qəlpə idi, arxa hissədən çıxardıblar, ikisi də buradan var. Hətta ayağınızda da var. Bəli. İki növbədə bunu deyim, biz o torpaqları görməsək də bizim vətənpərvər ruhumuz, bizə bu ruhu verən cənab generalımız Polad Həşimov və onun timsalında digər qəhrəmanlarımız, yəni biz bunları eşidə-eşidə, bilə-bilə, görə-görə
o vətənpərvər ruha sahib olmuşuq. Tək amma mən... evdə də yəqin ki, o ruhda tərbiyə almışsınız. Bəli, bəli, bəli. Böyüklərinizdən. Bəli. Yəni, tək mən deyiləm, mənim timsalımda var, çox əsgərlərimiz var, döyüşdən qorxmayan, həqiqətən igidlər onlar, ölümdən qorxmadan. Bir dənə komanda gözləyirdik, irəli komandası, yəni başqa komanda yox. Hamı ölümə adi gözlə baxırdıq. Bir dənə fikrimiz vardı, torpaqlarımızı işğaldan azad eləyək. Çünki 30 il daha nə qədər olar, insan dözə bilmir. Bəli. Sağ olsun, cənab prezidentimiz, axır ki, bizim sözlərimizdən, bizim o da məncə dözə bilməyib artıq. Kömək nəticəsində, yəni türklərimizin də dəstəyi oldu, Allah hamısının kömək olsun. Amma çox böyük bir hissdir bu, çox gözəl bir hissdir. Azərbaycan xalqının, bizim hamımızın keçirdiyi, yaşadığı məncə ən gözəl hisslərdən biridir. Torpaqlarımızı düşməndən azad etmək. Yaralı əsgərlərimiz var, Allah hamısına şəfa versin inşallah. Amma i̇nşallah. Məncə orada yaralanmayan belə, orada döyüşən hər bir əsgər məncə qəhrəmandır. Çünki bizə nə qədər başa salırdılar, deyirdilər biz cavanlara, yəni bizə onu təsəvvür eləyə bilmirdik o dərəcəsini. Yəni bizə o qədər də ciddi gəlmirdi. Niyə? Çünki onu görmürdük. Bəli. Amma onu gedib görəndən sonra, yaşayandan sonra biz bildik 92-ci ildə nələr olub, nələr bitib. Yəni biz onu həqiqətən dərk elədik beynimizə. Yəni, çox ağır bir döyüş idi, həqiqətən. Məktəbdə oxuyanda o işğal tarixlərini əzbərləyəndə heç düşünürdünüzmü ki, siz əsgər gedəndə artıq o dərsliklərə qələbə tarixini yazdıranlardan olacaqsınız? Həqiqətən çox gözəl bir hissdir. Bizim tarix müəllimimiz də var, əlaqəmiz var hamısıyla. Yəni, tarix dərsini sevirdim, həqiqətən həvəslə oxuyurdum. Bizim tarix müəllimimiz bizə deyir, siz özünüz tarix yazırsınız, vaxt vardı biz sizə tarix öyrədirdik. Aynə, möhtəşəm hissdir bu. Bu çox gözəl bir hissdir, həqiqətən. Yəni, bunu hər yerdə sevinə-sevinə gülərək danışa bilərik. Gülməyə artıq səbəblərimiz çoxdur, şükürlər olsun ki, alnı açıq, üzü ax, necə deyərlər, tam ürəkdən gülə bilərik. Amma nə qədər gülsək də içimizdə olan acıları da özümüzlə bərabər. Məsələn, mən Xəzəngül xanıma baxıram, onun sözsüz ki, o sevinci, o qələbənin o əks-sədası üzünə yansıyır, gözünə yansıyır, amma içində bir kədəri var, çünki onu yaşayıb, çünki Murad bəy danışanda onun gözünün dərinliyindəki o kədər var. Kaş ki, valideynlərin bu günü görsəydi, kaş ki, dünyadan bu günü görmədən köçən böyüklərimiz bu qələbəni yaşaya bilsəydi. Kaş ki, həyatımdakı o çətin günlər olmasaydı, deyə bilər məsələn Xəzəngül xanım. Bugün heç təsəvvür eləmirəm nə qədər çətin olacaq sizə danışmaq açığı. O gecəyə qayıtmaq, atanızın, bacınızın girov düşdüyü o gecəni təzdən yaşamaq, əminəm ki, heç yadınızdan çıxmır. Əminəm ki, həmişə o acı, o yük sizinlədir. Amma paylaşdıqca azalmalıdır, paylaşdıqca biraz rahatlıq tapmalısınız deyə istəyirəm bugün danışasınız. Bəli, həmin faciədə, yəni Xocalı faciəsində mənim 7 yaşım olub. Düzdür, mən bunu danışıqca mənim üçün çox çətindir. Amma yəni qürur da duram, çünki mənim atam qəhrəmancasına şəhid olub. Faciə zamanı mən anamı itirmişəm və 5 yaşında bacımı itirmişəm. Tək mən anam, atam, bacım deyil. Yəni Xocalıda şəhid olanların 613 nəfər şəhid vermişik və bunların hamısı bizim şəhidimizdir, hamısı mənim şəhidimdir. Düzdür, yəni 7 yaşım olmayaraq, yəni bu faciəni mən yaşamışam, yəni canlı şahid olmuşam. O faciə heç vaxt mənim yaddaşımdan silinməz və ən əsası da mənim atamın acınacaqlı şəkildə öldürülməsi. Bəli, mən əsir düşmüşəm bir gün. Yurov götürülmüşsünüz yəni? Bəli, bir gün. Ermənilər bütün şəhər mühasirəyə almışdı. Və gözlərini qırpmadan belə, uşaq demədən, böyük demədən, yaşlı demədən hər kəs öldürürdülər.
Ve bizi əskərinə Kirov götürdüler. Bir gün əsir Kirov kaldı. Kim var idi sizden başka? Siz, atanız ve? Atam, mən, bir de bacım. Yani biz üç bacı kardeşik, hal-hazırda iki bacı bir kardeşik. Kardeşimi nənəm götürmüştü. Yani onlar bizden ayrı düşmüştü meşede. Ama anam, atam, iki bacım, bir de mən. Anamı orada vurdular, meşədə qaldı və biz iki bacı, bacımı da yenə birini orada vurdular, altı atam, mən qaldım. Və biz gətirdilər bizi, atamı bizdən ayrı salmışdılar, məni başqa yerə saldılar. Bir gün qaldım və artıq tək qalmışam orada. O qaldığınız müddətdə nəyi xatırlayırsınız? Yəni danışıqları, münasibəti? Yani bir uşaq için kenar yerde, özü düşmənin yanında kalmak bu ne kadar korkuludur, mən hiç ben ifade edə bilmirəm. O korkunu hiss eləmirdim. Çünkü mən başa düşmürdüm. Öldürmək ne deməkdir, ölmək ne deməkdir. Bizi oraya getirən vaxtı ve hatta insanlara necə mən böyüdükcə mən onu dərk edirəm ki, yine insanlara o kadar əzab vermek, yani bu ne dərəcədə düzgünüydü bilmirəm. Hatta bir oğlan var idi, onu boğazına sim bağlamışlar, onu maşının arxasında sürürdüler. Yani yenə başa düşmürdüm ki, bu ne deməkdir. Gəldik ve bir gün kaldım, artık tək kalmışam ve erməni belə kapıdan içeri girdi. Mən ağlayandım, dedim, mən atamı istəyirəm. Hətta onlar bizi gətirəndə mənim atam yaralanmışdı və bir erməni yaralanmışdı. Mənim atama dedilər ki, sən onu əskərinə gedənə qədər sən onu çiynində götürəcəksən. Mənim atam yaralı olduğu halda. Bəli, bəli, yaralı idi bir ayağından, bir çiynindən və atam onu çiğnində əskərinə gətirdilər və artıq onlar bizi tanıyırdı. Və mənə dedi ki, gözlə səni atanın yanına aparacağım. Və bir müddət keçdi, artıq mən ağlayırdım. Tək qalmışdım, tək deyildim. Orada insanlar çox idi, amma mən atamı istəyirdim. Dedim, atamı istəyirəm. Və erməni mənə gəldi, dedi ki, gəl səni atanın yanına aparam. Ve ben çıxdım ki, benim atama ağaca bağlayıblar. Ve baxın, benim atama sual verirdiler ki, sen denen bütün Azerbaycan torpaqları ermenilerindir. Ağaca sarmışdılar ve atamın üstüne benzin atırdılar. Deyirdi ki, bax, deyir. Övlatlarının gözünün önünde, bak seni öldürürük, seni yandırırıq, sen deyəsən ki, bütün Azerbaycan torpaqları ermənilərindir. Ve benim atam dedi ki, beni öldürsən de, ben öz torpağımı satmayacağım. İnan ki, yani atam mənə baxırdı, yəni hətta onun baxışlarını mən yenə də gözümün qabağından getmir, yəni mənə aciz baxışları, yəni kişidir hər halda qeyrətini, namusunu satmayıb. Yəni torpaq, vətən demək, yəni namus, qeyrətdir. Yəni mənim atam bu səbəbdən torpağını satmamaq üçün, vətənini satmamaq üçün diri-diri yandırılıb. Bəli, mən bugünkü gündə bizim şəhidlərimiz olub, çox oldu. Yəni, mən atamla fəxr eləyirəm, mən atamla qürur duyuram. Və həmişə deyirəm ki, ne yaxşı ki, mən sənin qızınam.
Ne yaxşı ki, elə gözəl vətənpərvər atanın qızıyam. Düzü, mənim üçün çətindir atasız böyümək, anasız böyümək. İstəməzdim ki, yəni, düzdür, torpağımızda vətənimizə müharibə getdi. Mən istəmirdim ki, bizim bir daha uşaqlarımız yetim qalsın. Mən istəmirdim bizim uşaqlarımız yetim qalsın. Yetimliyi adını daşımaq çox çətindir. Biz bugün torpaqlarımıza qayıdırıq. Biz bugün Xocalımıza qayıdırıq inşallah. Bütün şəhidlərimizin, bütün... Biz Xocalı faciəsində hər iki valideynimizi, Murad bayaq qeyd elədi, iki valideynlərimizi itirmişik. Və inşallah... O torpaqlara qayıtdığımız zaman onların ruhu şad olar. O sevincli hissləri yaşayıram. Amma deyirəm ki, inşallah, yəni, mən Xocalıdan necə çıxmışam, hansı vəziyyətdə çıxmışam və bu mənim əhdimdir və inşallah. Biz Xocalımıza qayıdan zaman mən oradan ayaqlayanın çıxmışam. Və inşallah Xocalıya getdiyim zamanda ora mən ayaqlayanın gedəcəm. Ah. Sözün, sözün, hissin. Təəssüratın bitdiyi an yer üzündə yaşayan heç bir övlada valideynsiz, böyüksüz qalmağı və xüsusilə də bütün həyatı boyunca ürəyində, beynində, xatirələrində belə ağrılı, acılı günləri daşımağı arzu eləmirəm. Nə qədər övladlar böyüyür, təbii ki, onlar... Başsız qalmır onlar, himayəsiz qalmır, şükürlər olsun Azərbaycanımızda ölkə rəhbərliyi səviyyəsində övladlar qorunur, saxlanılır. Amma Murad bəy bayaq çox gözəl bir söz dedi. Ata nəvazişini, valideyn nəvazişini, ana qayğısını, heç bir rəsmi himayə, himayədar əvəz eləyə bilmir. Onların bugün təskinliyi, övladların, valideynlərinin intiqamının alınması da onların bugün təskinliyi, o valideynlərinin uğrunda can verdiyi torpaqların geri qayıtmasıdır. Çox istəyərdim bu sizin Xocalıya qayıdış anınızı görək. Çox istəyərdim o sevincinizi, o kədərə qarışan gözyaşının səbəblərinin bir-birinə qarışdığı o günü görək. Bu sizin haqq etdiyiniz. Sözün əsr mənasında əcdadlarımızın qanı ilə yoğrulan müqəddəs torpağımızdır. Şükürlər olsun ki, sizin övladlarınıza qalmadı bu vətən borcu, bu torpaq borcu. Onlar görəcəklər o torpaqları, onların babalarının qanı bahasına, şəhidlərimizin qanı bahasına, canı bahasına qazandığımız, geri aldığımız torpaqlarımızda bizim övladlarımız inşallah firavan, xoşbəxt yaşayacaqlar. Xəzəngül xanım, mən elə təsəvvür eləyirdim və təxmin eləyirdim ki, siz... emosiyalarınızı hakim kəsilə bilməyəcəksiniz ki, bu da mümkün deyil. Yəni, belə bu səhnələr heç vaxt həyatda insanın gözü önündən getməz də. Amma şükür Tanrının bugününə, şükür sizin varlığınıza və Xocalıya inşallah qayıdacaqsınız və hər şey də bundan sonra yaxşı olacaq Allahın köməyi ilə. Bilmirəm, Murad bəy necə düşünüb öz qayıdışını, məsələn, Xəzəngül xanım deyir, ayaq yalın qayıdacam. Murad bəy, siz necə qayıdacaqsınız? Qarabağda, ümumiyyətlə, orada nəyinizsə qalıbmı? Yəni, qayıdacam və filan yeri tapacam, filan həyətə gedəcəm və yaxud qonşumuz var idi, onların evinin yerini bilirəm. Yox, mən bayaq
ilk dəqiqələrdə dedim ki, mən o sosial şəbəkədən baxıram, bizim ev hal-hazırda bir 9 ay bundan əvvəlki çəkilmiş şəkillərdə salamatdır. İndi bugünkü gündə ermənilər Qarabağı tərk edirlər, dağıdırlar, yandırırlar. Hı-hı. Əgər Xocalıdan da çıxanda yandırmasalar, bizim ev orada göründüyü kimi qalsa, evimizə qayıdır. Amma mənim ilk qayıdacağım yer, mənim biz anamızı ilk öncə bu faciədən sonra əsir bilirdik. Amma bu xarici medianın paylaşdığı, sosial şəbəkədə paylaşdığı bir şəkildə anamızın atamın, ata-babamgilin evinin yanında şəhid olmuş şəkli paylaşılmışdı. Mən Xocalıya qayıtsam, ilk qayıdacağım yer oru olub gedib anamın və xalamın az yaşı uşaqlarının qətlə yetirildiyi yeri ziyaret edib sonra da evimizə gedirəm. İnşallah. Bugün sizin evinizdə də atanızın bir xatirəsi böyüyür. Elə onun adını daşıyan bir qəhrəman oğul böyüyür. Bir neçə veriliş öncə həmin o yaraşıqlı oğlan, həmin o igid qəhrəman Tofiq Hüseynov, dövrümüzün artıq müasir dövrümüzün Tofiq Hüseynovu bizim verilişimizdə qonaq idi. Nə qədər özünü saxladı, nə qədər babasının əlində tutduğu medalla çox belə ötkəm çıxış etməyə çalışdı, amma bir müəyyən məqamda hər ikimiz ağladıq. İstəyərdim o qadrlara bir daha baxaq və həmin o efiri də xatırlayaq. Görün, nə qədər qürurla saxlayıb əlində babasının həm medalını, həm vəsiqəsini, oğlu öndərimizin imzası olan vəsiqəsini. Nə deyim, Tofiq, mən bilirsən, bəzən elə uşaqlar olur ki, biz böyüklərdən qat-qat ağıllı, qat-qat müdrik, qat-qat uzaq görən, təmkinli. Bu dəqiqə səni izləyən bizim şəhidlərimizin övladlarına, səninlə eyni yaşda olan, sənin kimi ürəyində Azərbaycana sevgisi olan dostlarına nə demək istəyərdin? Demək istəyərdim ki, onlar yəni şəhidlər ölməyib, onlar yaşayırlar, sadəcə yaşayan öldülər. Bilirsiniz, bu qürur gözyaşlarıdır. Onun ailəsində gördüyü tərbiyənin təzahürüdür, onun öz milli kimliyinə, onun öz vətəninə olan sevgisinin gözyaşlarıdır. Ancaq sevincdən ağlayacaq. Tamam mı, Tofiq? Biz bundan sonra yalnız qələbəmizdən, yalnız sevincimizdən ağlayacaq. İnşallah Qarabağımızda bərabər əl-ələ. Sən də mi istəyirsən Qarabağı görmək? Eşitmirsən Qarabağ haqqında? Bəli. Bax belə, ağlatmışdı bizi hamımızı Tofiq. Özü də kövrəlmişdi, amma yenə də o vaxtı da söylədimini də söylürəm ki, bu Tofiqin ailəsindən, babasından, sizdən irəli gələn bir hissidir. Yəni o yaşda uşağın, o yaşda uşağa nə sevməyi öyrətmək olmaz, nə nifrət etməyi öyrətmək olmaz. Çünki çox təbiidirlər onlar. Onlar dünyanı elə anladığı kimi, hiss etdiyi kimi görür. Bu onun artıq qanından, genindən irəli gələn bir məsələdir ki, burada sizə təşəkkür düşür. Ona bu vətənpərvərlik hissini, bu vətən sevgisini, həm babasının xatirəsinə hörməti, həm də ümumiyyətlə onun timsalında bütün Azərbaycançılığa olan sevgisinin və hörmətinin bir bariz nümunəsidir. Artıq söyləmişdim, verilişimizin ikinci hissəsində bizim daha bir qonağımız olacaq. O da qatılacaq öz həyat hekayəsi ilə, öz xatirələri ilə girov düşənlər sırasındaydı o qonağımız da. Baxmayaraq ki, ürəyim musiqi ilə döyünür. Amma o vaxt ona Qarabağ şikəstəsini bir də ifa etməyəcəksən deyə bir acımasızcasına bir işgəncə verilmişdi. Bugün həmin o həm vətənimizin həyatı, fəaliyyəti, xatirələri və ümumiyyətlə yaşamasından danışacaq, o bizimlə mütləq paylaşacaq. İnanıram ki, onu da eyni maraqla izləyəcəksiniz, dinləyəcəksiniz. Xəzəngül xanım, baxdınız Tofiqin çıxışına. Bugünkü artıq olğun, müdrik, yetkin yaşda olan Xəzəngül və o vaxt ki, Xəzəngül arasında çox böyük bir fərq var. Xocalıdan artıq dedə, köçkün düşdüyünüz, uzaq düşdüyünüz günlərdə bax, ilk olaraq harada məskunlaşdınız? İlk olaraq Pirşağırda Qızılqum sanatoriyasında məskunlaşdıq. Bizi nənəm saxladı. Yəni iki bacı, bir qardaşı qalmışdıq. Yəni qardaşım mənim 8 aylıq olub. Yəni bələkdə olmuşdu. Aha, çox balaca olub. Bacım da 4 yaşı. Onlar yəni heç ata-anamı xatırlamırdılar. Yəni nənəm
danışırdı. En büyük uşaq siz olmuşsunuz? Bəli, mən olmuşum. Mən danışmışam, hətta şəkillərini göstərmişik, belə tanıyırlar. Yəni, heç onları xatırlamırlar. Bəs nənəniz nə danışırdı? Yəni onlar mənə çox maraqlıdır. Həm bu bir insani maraqdır. Bir aparıcı marağı deyil. Sadəcə bu həyatınızın içində biraz tanış olmaq istəyirəm. O keçirdiyiniz hisslərlə, övladların nənəyə verdiyi suallar, nənənin sizə danışdığı nağıllar və sizə verdiyi vədlər. Yadınızdadır mı o vaxt danışdıqlarınız? Düzdür, bizim nənəm o qədər gözəl saxlayıb. Yəni heç bir ata-analı uşaqlardan biz seçilməmişik. Bizi, hətta biz o vaxtı gələn Ağdama gəlmişdik. Yəni, Ağdamdan sonra ora gəlmişik. Hətta orada gəlirdilər, bəzən deyirdilər ki, biz uşaqları götürüb saxlayaq. Biz görürük indi sizin qadrlarınızı ekranda. Qadrda gördüklərimiz kimdir, bacınız? Bacımdır. Qardaşımdır, bir də nənəm. O da mənəm. Ailənin ən böyük övladı. Bəli. Biz davam eləyəcəyik təsiratlarımızı da, xatirələrimizi də, amma reklamlardan dərhal sonra elə burada görüşmək istəyirik sizinlə. Bizdən ayrılmayın. Vaxtı gəldin, ikinci hissəsindəyik. Bir daha salamlayırıq sizin hər biriniz, əziz tamaşaçılarımız. Bugün biz girovluq həyatı yaşayan həm vətənlərimizdən, soydaşlarımızdan danışırıq. Vətən həsrətini çəkən və artıq o həsrətə son verən öz həm vətənlərimizdən danışırıq. Bayaq mən sizə söyləmişdim ki, ikinci hissəsində verilişimizin daha bir qonağımız olacaq. O qonağımızın başına gətirilənlər və ondan tələb olunan bir vacib məsələ vardı. O, Qarabağ şikəstəsini bir də heç vaxt ifa etməyəcəkdi. Çünki girovluqda olanda məhz o musiqini ifa etmişdi və o musiqinin də ucbatından başına olmazın müsibətlər gəlmişdi. Bugün o bizimlə bərabərdir və artıq qalib Azərbaycanın vətəndaşı olaraq ürəyi istədiyi qədər Qarabağ şikəstəsini ifa eləyəcək, elə başlayacaq bugündən. Məhz indi bu an vaxtı gəldiyinin efirində Valeh Hüseynovun ifasında, təqdimatında Qarabağ şikəstəsini dinləyirsiniz. Budur Qarabağın şikəstəsi. Səsləndiyi an bizi o torpaqlara, o gözəlliklərə, o tarixi yerlərimizə qaytaran əsrarəngiz bir musiqidir. Bizim üçün bir musiqi əsəridir, Azərbaycanın xalq musiqisinin bir nümunəsidir. Amma bu an, bu studiyada Qarabağ şikəstəsini ifa eləyən dəyərli qonağımız üçün bu bir keçmişidir, bir tarixidir. Özü də çox çətin, çox məşəqqətli bir tarixdir ki, musiqi adətən insana səsləndiyi an çox müxtəlif emosiyalar bəxş eləyə bilər. Amma bugün Qarabağ şikəstəsini ifa edən Valeh müəllim üçün bu musiqi hansı xatirələri, hansı günləri yada salır, bu musiqini ifa edərkən artıq bugün bir qalib Azərbaycanlı olaraq Valeh müəllim əsirlik həyatını görən, əsir olarkən işgəncələrə məruz qalan, amma buna baxmayaraq nə öz musiqisindən, nə alətdən, nəinki küsməyən, günü bugün də onu böyük məharətlə və böyük sevgi ilə ifa eləyən bir Azərbaycanlı oğlusunuz. Özünüzü bugün necə hiss eləyirsiniz? Çox gözəl, çox sağ olun dəvətiniz üçün və hamıdan üzr istəyirəm. Çünki gitaranı mart ayının 14-dən qoyub qabına
bu vaxta kadar açmamışıq, biz de defa açmışıq. Yani ürək açan bir şey olmadığı için gitara öz yerinde kalıp, yani küsurlar çoxdur çünkü barmaqlar da qart deyir. Biz hiç küsur axtarmadık. Bugün biz sizin ne kadar ürəkdən onu ifa etdiyinizi gördük. Yok, biz yani indi hər kəs baxır. Mən gitaranı o vaxtı lap ürəkdən ifa edəcəm ki, lap ürəkdən bütün torpaqlarımız hamısı, insanlarımız qayıtsın öz yerinə. Bütün köçkünler öz vətənlərinə qayıtsın və onda Azərbaycanın toyları, konsertleri başlasın. İnşallah. Mən o vaxtı gitarada istədiyimiz səsi alıb, effekti alıb, onda ürəkdən ifa edəcəyik. Sizə elə gəlir ki, gitaranızın və sizin ifa etdiyiniz gitaranın səsi istədiyiniz kimi məhz Qarabağda çıxacaq, elə mi? Bəli. Nədir, bax, onun hansı sirdir? İfa edən də sizsiz, o alət də sizindir, o Qarabağ torpağının bir, nəsə bir... Sehri var her halde. Sizin için tabii ki bir müqəddəs bir dəyərdir. Siz nelerden keçmişsiniz, neleri görmüşsünüz biz bilmirik. Ama çok istedik ki bu dəqiqə hem biz, hem de ekran karşısında yerleşen izleyicilerimiz sizin de hayat əhvalatınızdan bir hali olsunlar, haberdar olsunlar. Biz yani Qarabağlılar, yani bütün Azərbaycan xalqı, herkes için öz doğulduğu yer çok şirindi. Ben de Xocalıda doğulmuşam, Xocalıda oxumuşam orta məktəbi. Düzdür, orta məktəbdən sonra Mingəçevir şəhərində yaşamışam, ora könüllü yenidən qayıtmışam. Xocalı 1988-ci il 18 sentyabrda Xocalıya erməninin birinci baskından sonra bu, biz hamımız qərara gəldik ki, hamımız gidək öz torpaqlarımıza, yəni qorumaq üçün. 90-cı ildə mən yenidən Xocalıya qayıtdım. Və mənim dədə baba torpağım, büyüdüyüm, o çaylaqları, yəni buradakılar balaca olublar o vaxtları, amma mən yetkinlik dövrüm olubdu, o oraları çox gözəl xatırlayıram. Hətta hər gecə mənim yuxuma girir o bizim çaylarımız, bizim çaylaqlarımız, bizim bulaqlarımız, ətrafımızdakı dağlar. Xocalının təbii mövqeyi, yəni çox gözəl. Vəli, mən çay bilirik, bulaq bilirik, amma çaylaq bilmirik. Məsələn, mən bilmirəm çaylaq. Çaylaq nedir? Bizdə çay ətrafı olan hissələrə çaylaq deyirdilər. Yəni ora bizim uşaqlıqda futbol meydançalarımız, oynadığımız yerlər olubdu. Orada biz bulaqlar, özümüz bulaqlar düzəldirdik, tikirdik. Hətta bizim kənslik bulağımız vardı. Bizdən əvvəlki yaşlı, bizdən yaşlı uşaqlar oranı tikmişdi, biz qoruyub saxlayırdıq, ətrafında bağ salmışdıq. O bağın içində hər meyvədən vardı, çəpərə almışdıq hər tərəfdən, kim istəyirdi orada meyvə yeməyə yeyirdi, amma yığıb aparmağa icazə vermirdiniz. Bəli. Onun üstündəki bulaq, buz kimi bulaq suyu, yəni biz oranı çaylaq adlandırırdıq dədə-babadan. Çox gözəl bir mənzərəsi vardı oranın. Çayımızda hər cürə balıq, hətta biz bilmirdik ki, qızıl balığın qiyməti bu cürə idi. Biz onu adi bir balıq kimi qəbul eləmişdik. Hər gün tuturduq, hər gün balıq tuturduq, aparırdıq. Yəni, o bayaq dediyim kimi, hər bir insana öz doğulduğu yer doğmadı. Amma Xocalının təbii mövqeyi çox gözəldi. Həmi dağ kimi dağdı, aran kimi arandı, kənd kimi kənd idi, şəhər kimi şəhər idi, hər cürə. Ona görə də ermənilər tarixən həmişə Xocalıda gözləri olubdu. Və bu faciə də olmalıydı Xocalı üçün. Çünki Xocalı həqiqətən ermənini bölmüşdü hər tərəfdən. Xocalı alınmadan Dağlıq Qarabağa onlar yələnə bilməzdilər. Ancaq Xocalını almalıydılar. Ona görə də Xocalı ətrafında sıx birləşirdilər onlar. Onda biz də özümüz gedirdik. Yəni, açığını deyim ki, ermənilər avtomat silahlarından istifadə edəndə bizim quş tüfənglərimizi o vaxtki Rusiyanın, Sovetlər Birliyinin hərbiçiləri, milisləri gəldi, yığdı. Ermənilərlə bir yerdən. Müsadirə etdilər yəni sizin bəli, silahları. Bəli, hamısını müsadirə etdilər. Hətta bizdə orada bəzi adamlar çox çətinliklə quş tüfənglərini saxladı. Bir də mənim babam kulyonkaya büküb salmışdı arx turbasının içinə. Tapa bilməmişdilər. Yəni ermənilər pulemyota keçəndə, pulemyot
silahlarına keçəndə biz quş tüfəngi tapdıq. Of tüfəngi, yəni bildiyimiz adi bəli, of tüfəngi. Bəli, bəli. O 100 metrdən, 150 metrdən artıq aparmayan silahlardır. Erməni atırdı 1 kilometrdən, 1 kilometr yarımdan. Hesab eləyək ki, əli yalan çıxmışsınız onların bəli, arasında. Bəli, dəfələrlə olubdu ki, məsəl üçün, o türklər, Meskete türkləri yaşayan tərəfdən ermənilər hücum eləyib, qrantamiyot atıb, amma biz quş tüfəngi ilə çıxıb onun qarşısını almışıq. Belə şeylər olub, sonra yavaş-yavaş özümüz, bizim Xuzan icra başçısı Elman Məmmədov, o vaxt ki, indi deputatımızdır, rəhmətlik Muradın atası Tofiq Məllin, Tofiq Hüseynov, milli qəhrəmanımız Əlif Hacıyev, yəni bizdən bunların sayəsində qıraqdan bucaqdan silah tapıb gətirdik çox çətinliklərlə. Çox çətinliklərlə gizləyirdik, rus hərbiçiləri alırdı əlimizdən. Gizləyirdik, gətirdik. Sonra Xozalıda özünü müdafiə batalyonu yaradıldı. Sonra batalyonun komandiri rəhmətli Tofiq Hüseynov oldu. Biz başladıq özümüzü müdafiə eləməyə. Çox çətinliklə. Demək olar ki, 4 ay biz təmiz mühasirədə qaldıq. 4 ay heç bir yerə çıxış olmadı. Vertolyotlardan gətirib çörək atırdılar bizə. Padron atırdılar. O da düşürdü neytral zonaya, biz onu geyib götürə bilmirdik. Yəni, belə bir vəziyyətlər yarandı. Məlum Xozalı faciəsi də olan günü biz hiss eləyirdik. Çünki ətraf kəndlər Cəmilli, Kərgizəhan, Meşəli, Kosalar, oradan keçdi, Malbəyli, Qurçular, bu kəndlər boşaldılırdı. Qırırdılar insanları, vəhşicəsinə qırırdılar. Ruslarla ermənilər konkret. Biz bilirdik ki, növbəti ən axırıncı Xozalıdır. Çünki Xozalını axıra saxlayıblar, Xozalı tam bölüb bunları. O kəndlərdə hamısı erməni, məsələn, Xan kəndinin üstüydü. Şuşa ətrafı olan kəndlər idi. Amma siz ailənizi oradan çıxarmaq qərarını heç vermədiniz ki, yəni artıq görürsünüz ki, yaxınlaşırlar, vəziyyət çox qəlizləşir, pisləşir. Yəni ailə üzvlərinizdən kimisə çıxarmağa müvəffəq oldunuzmu oradan? Mən anamı, bacılarımı çıxartdım, bu bir üzə idilər. Yəni çoxları çıxartmışdı, amma sonradan qaydanlar oldu. Mən üzr istəyirəm, 5 ayda ailə həyatı qurmuşdum, yoldaşım mənlə qayıtdı, anam qayıtdı. Sonra anamı yenə də yola saldım, çox çətinliklə atamla. Atam keçdi, qaldı bu brüzdə, qayıda bilmədi Xozalıya. Çox adamlar qaldı bu brüzdə, qayıda bilmədi Xozalıya. Yol olmadı, bir tərəfdən də meşədən də silahsız insanlar nə cürə keçsinlər. Yəni, belə hadisələr oldu. Sonra Xozalını ətrafına tanklar, BMP-lər yığılanda biz müşahidə eləyirdik. Tam müşahidə eləyirdik, bilirdik, yığışırlar. Gecə 26-sı, 25-i fevral 26-sını keçən gecə, 22-30 radələrində qəflətən hər tərəfdən atışma başladı. Birbaşa Alazan, Qırat raketlərindən, sonra yəni nizami bir ordu hücuma keçdi. Nizami bir ordu, yəni... Əli yalan insanlara. Bəli, o vaxt ki, Sovet ordusunun qoşunlarının 366-cı alayı hücumə keçdi. Erməni də saqqallıları. Yəni, ermənilərin içində bir dənə normal bir hərbisi yox idi. Hamısı terroristlər idi. Hərbisi yox, terroristlər. Orada törədilən cinayətlərdən bəlli ki, bu insan psixologiyasına sığan cinayətlər deyil idi. İnsan onu fikirləşib araya, ərsəyə gətirə bilməzdi o ağırlıqda cinayəti. O şəkillər bizə yalnız o dəhşətdən xəbər verir ki, bu insanların görmədiyi bir dəhşət idi. Mənim yanımda təkcə 500-dən çox insan şəhid olur. 500-dən çox o insanların içində körpə bir yaş, yaş yarımdır uşaqlar, qoca 70, 80, 90 yaşında kişilər. Yəni, mən bir dənə epizod heç bir vaxt gözümün qabağından getmir. Ana güllə dəyib şəhid olur. Yaş yarım, 2 yaşında bir dənə körpə qız uşağı söykənib anasını çığırır. Mən bunu qucağıma götürdüm ki, heç olmasa görürüm, keçirdə bilirəm. Mən bunu qucağıma götürəndə bunun səsi dayandı. Gördüm ki, əlim qan
sindi, çünkü kan uşağa da dəyifcirlər. Uşaq da orada şehit oldu. Mən onu koydum. Yani bu uşağın ne günahı var? Bu uşağın ne günahı? Namaz kılan, oruç tutan aksakal qocanın ne günahı var? Heç ne eləmiyə vaxtı bu sənə qarşı. Yani o cümlədən əsirlik həyatında, yani mənim orada yoldaşıma güllədəydi, mən bir dəfə keçib qayıtdım. Yani bunlar çox uzun məsələlərdir, bunları danışsaq. Ama özünüzün başınıza gələn işkəncələr, o, mən bayaq söylədim də sizi təqdim edərkən ki, məhz Qarabağa həsr olunan mahnılar, Qarabağ şikəstəsinin ifa olunması, onların heç hoşuna gəlməyib ki, bu da təbiidir və sizə məhz musiqini ifa edən barmaqlarınıza təcavüz, bu təkcə sözlə deyirik barmağa təcavüz, bu bilavasitə insanın ideologiyasına, insanın tarixinə, kimliyinə, keçmişinə olan bir təcavüzdür. Amma bir işgəncə olaraq necə xatırlayırsınız o günü, yəni başınıza gətirilən o fiziki ağrı bir tərəfdən, mənəvi ağrı bir tərəfdən nə danışa bilərsiniz bizə bax həmin anlardan? Mənim o vaxtı biz əsir düşəndən sonra birinci gün bizi çox pis vəziyyətə saldılar. Yəni hamı yaralı, hamı şəhid verib, heç kəs heç kəsdən, insanda bilirsiniz bir ruh düşkünlüyü var. Bu əsirlikdən əlavə insan özü yaşamaq istəmir. Yəni mən özüm üçün heç bir vaxt ağlamamışam. Ya bir işkəncədə yalvarmamışam ki mənə bu işkəncəni verməyin. Özüm üçün ağlamamışam, amma başqaları üçün ağlamışam. Yəni mənim gitara ifası olduğumu bilir, hətta mənə orada plemiyosu dedilər, mən plemiyosu olmamışam da. Yəni bunu o vaxtı yazmışdılar, mən təzədən əksini verdim ki, belə deyil də, düzgün. Çünki Xocalı faciəsi ilə bir faciədir ki, olduğunu danışdan bəsdir, olduğunu. Doğru. Onda onlar mən vuranda buramdan vurmuşdular ağacına, hələ yeri durur. Yıxıldım, əllərim belə üstə yıxılanda çıxdılar barmaqlarımın üstünə, qırdılar barmaqlarımı. Qırandan sonra budurnağımı çıxartdılar. Kəlpətin saldırı 3 dəfə. Biri ortamdan tutdu, biri bu qolumdan tutdu, biri buradan tutdu. Bir nəfər də 3 dəfə kəlpətin saldı. 3-cü dəfə onların da gücü çatmır da. Uşum getdi, sonra nə qədər vaxtdan sonra ayıldım. Gördüm oturublar, yenə durquzdular, başladılar vurmağa. Yıxıldım peçin üstünə, qaz peçi. Təsəvvür edin, o vaxtı Xocalıda qaz yox, amma əsgərəndə qaz gür yanır. Yəni, qaz da Azərbaycandan gedirdi. O vaxt ki, iqtidarın qeyrətinə siz baxın da. Köməkləri, üzr istəyirəm, gözlərinə girsin, hələ bir başqasına düşmənə kömək edirlər. Qaz peçinin üstünə yıxıldım, açdı qaz peçi. Bunlar mənə dirəndi ki, peçi düzəlt. Mən əlimi vuranda gördüm, çox istidir, qızarmış peçdir. Bir dənə üzr istəyirəm, mayka qalmış əynimdə, bir tərəfi dururdu. Əllərim də da qırıq olduğu üçün heç nə eləyə bilmirdim. Tutdum belə, dirsəyimi saldım, maykanın bir tərəfini cırdım. Bir tərəf cırılıb çıxmışdı ki, mayka ilə tutdum peçi düzəltməyə. Onlar onu istilədilər, onu da aldılar əlimə, tutdular öz əllərimdən, biləklərimdən peçi düzəltdilər. Peçi düzəldəndən sonra gördülər ki, yanır. Elə bil ağıllarına gəldi ki, yandıraq təzdən. Təzdən bastılar, təmiz yandırdılar. Ay, onda mənim huşum getdi. Aylanda durquzub görüm ki, ayaqlarına sürtdiyə aparırlar. Saldılar içəri, dedilər, çala biləsən bir də Qarabağ şikəstəsi, Qarabağ mahnısı. Belə əsas Qarabağ mahnısını onlar deyirdilər. O vaxtı toylarda çox dəb olan mahnıydı Qarabağ, canım gözüm Qarabağ. O, biz də elə bir yerdə idik ki, erməni kəndləri vardı, onlar yaxındıydı. Biz toy çalanda səsi gedirdi ora. Qarabağ şikəstəsi, Qarabağ mahnısı da ömür boyu çala bilməyəsən, yəni sağ qalsan da. Mənim heç sağ qalmağa ümidim də yoxdur. Yəni, heç istəmirim də. Mənim ermənidən bir dənə yalvarışım olub ki, məni öldürün. Məni öldürün, qurtarsın da. İnsana dişlərimi kəlpətindən salıb qırdılar, qabırqalarımı, qılçalarımı nə günə qoydular.
Her yerimde, yani salamat məni gətirəndə bir dənə belə yer tapırdılar ki, oranı yusunlar. Hamısı bədən təmiz yaraydı. Orada oradakı kadınların, qız gəlinin, bilirsiniz, bir anlıq təsəvvür eləyəndə ki, bir ana üç oğlunu, dörd oğlunu erməninin içində qoyub gedir. Bunu buraxırlar, oğlanları qalır. Siz bu nə deməkdir? Bizim orada qız gəlinlərin başına nə oyun açıldı. Onların çığırtısı, bax o Dürdanə Ağayeva. Bizim onun, ilişimizdə qonaq olubdur Dürdanə xanım. Dürdanənin çığırtısı hələ mənim qulağımdadır. Dürdanə orada nə əzab verdilər, o qardaşına görə çıxmadı Dürdanə. Bəli, yəni, amma siz özünüz də həyat yoldaşınızı elə orada itirdiniz, səhv etmirəmsə. Amma buna baxmayaraq, başqa qız qadınları xilas edərkən girov düşmüşsünüz, səhv etmirəmsə. Əm oğludur, onun toyudur, Talih. Onlar ailəlikcə hamısı şəhid oldu. Atası, anası, qardaşı, bacısı, qardaş uşaqları. Özünün bir yaş yarımında uşağını iki yaşa yaxın Samiri vurdular, güllə dəyib, ondan keçib anasına dəymişdi. Böyründəki anası sağdı. Talih ermənilərin içinə girib, bunu mənə ermənilər dedi. Talih ermənilərin içinə girib, dörd nəfərini orada öldürmüşdü. Yoldaşına çığırıb ki, səsi ilə bir ki, qaç. Samirin qisasını aldım, qaç, qaç, qaç. O körpə uşaq Əmmə oğlu Talihdən böyüyün. Onun da bir qızı birinci sinifə gedirdi. Bir sevinç qucağıma götürdüm. Bir təpə var, təpəni çıxartdım. Qaçdı qız. Dedim, bırax da özüm gedəcəm buradan. Qabağa gedib güllə dəyib. Qabaqda onu da şəhid oldu. Yəni, bilirsiniz, bu İnsanlığa sığmayan bir vəhşilik. Vəhşi üzrsən, vəhşi vəhşidir. Heyvan təkcə yeməkdən ötürü bir-birinə öldürər. Bəli, öldürürlər. Amma bunlar nədən ötürü belə hərəkətlər eləyir, heç bilinmir. Bu günləri onun altını çəkirlər onlar. Elədiklərinin bu günləri cavabını aldılar. Bəs necə? Bizim Cənab Prezidentimiz, Ali Baş Komandanımız, rəhbərliyi ilə ordumuz elə bir döyüş nümayiş elətdirdi ki, yəni bütün dünya, hətta Amerika kimi böyük dövlətlər bu günləri bizdən danışır ki, Azərbaycan nə cürə nizami bir ordu ilə çıxdı erməninin qarşısına, qovaladı Prezidentimizin dediyi kimi, iti qovan kimi qovdu, aldı torpaqlarımızı. Həsən bəy kimi oğullarımızın xidmət elədiyi ordumuzdan elə biz danışırdıq. Həmişə də danışacağıq onların bax bu rəşadətindən, bu igidliyindən. Həsən bəy məsələn özü heç görməyib Xocalını, amma ailəsi yəqin ki baxmıram qohumları, ailəsi danışıb mı ona? Çox diqqətlə dinləyirdi bayaqdan Valeh müəllimin dediklərini. Bilmirəm, ona buna bənzər hekayələr danışılıb mı? Həmin gecə ailənizdə yaşananlar, onların başına gələnlər nə olub? Eşitdiklərinizdən bizə də danışın. Çox acınacaqlı olub həqiqətən, eynən danışdığı kimi, yəni eynən, ona bənzər şeylər olub. Dayımın, böyük dayımın dırnaqlarını çəkiblər, əyağına güllə ilə vurublar. Bir də babam danışırdı, çiğ kartof yedizdirirdilər, fermiyə salmışdılar onları. Yəni onlar sağ qalacağını heç ümid eləmirdilər, çünki fermanın içi insanlarla dolu. Və hər dəfə gəlirdilər, içəri girirdilər, bir nəfər götürüb gedirdilər. Ya əzab verirdilər, ya maşının arxasına bağlayıb sürüyürdülər. Çox pis əzab verirdilər. Yəni, bu işgəncələr müqabilində ölüm bəlkə də ən yüngül cəzaymış. Bəli, bəli. Rahat cəzaymış. Amma bugün biz onlara göstərdik gözümüzü. Yəni, bundan sonra Paşinyanın ordusuna silah yox, kukla göndərsinlər məncə. Bizim əskərlərimizin də bu aralar kəlmələri çox belə iti, çox belə tarixi, hamının dildən dilə saldığı kəlmələr olub. Həsən bəy, mənə maraqlıdır o
xidmət eləyərkən daha çox şəxsi intiqamdımı? Mən gedəcəm və ailəmin, dayılarımın intiqamını alacağım. Yoxsa bu artıq bir vətəndaş intiqamına mı çevrilir? Xeyr, orada Xocalıda fərqi yoxdur. Digər Qarabağda bütün əziyyət çəkmiş insanlar, yəni onlar da bizim babalarımız, analarımız orada şəhid olmuş hər bir kəs bizə doğmadır əlbəttə ki. Və biz sırf öz ailəmi yox, bütün Qarabağlı olan, orada əziyyət çəkən hər bir kəsin uğrunda biz döyüş aparmışıq. Və o qədər güclü olduq ki orada, o qədər vətənpərvər ruhu gəldi ki, yəni çox şükürlər olsun biz qalib gəldik. Bəli, əlbəttə hamımız şükürlüyük bu günlərə. Xəzan Gülxanımla bayaq danışanda yenə də şükür ki bizimləsiz dedim. Şükür ki bu xatirələri, bu hadisələri dünyaya çatdıra bilən gəncliksiniz artıq. Bugün siz Murad bəyin söylədiyi kimi keçirilən bütün o təbliğat kampaniyaları, bütün o layihələrin hamısını da iştirak edirsiniz. Demədiklərinizi bundan sonra demək və yaxud daha geniş kütləyə çatdırmaq üçün bir stimul oldu yəqin ki bu qələbə. Yəni əslində o yaraları tamam sağalması bilmirəm mümkündürmü bu torpaqlarımızın geri alınması sizin o yaralarınıza bir məlhəm olacaq mı? İnşallah biz torpaqlarımız geri qaydışını İnşallah verilişinizdə bizi dəvət eləyərsiniz və o sevinci biz yaşayarıq. Mən artıq sizi bura dəvət eləmək istəmirəm. İstəyirəm siz bizi Xocalı ilə tanış eləyəsiniz. İnşallah. İstəyirəm ki biz oradan həm marifləndirici, həm musiqili, həm xoş müjdəli verilişlər hazırlayaq. Həqiqətən bu aralar bizim eşitdiyimiz hekayələr, yəqin ki sizin də qarşınıza çıxıb müxtəlif sosial şəbəkələrdə paylaşılan istər qazilərimizin danışdıqları olsun, girov düşən həmvətənlərimizin danışdıqları olsun, şəhid ailələrinin danışdıqları olsun. Bu son vaxtlar xüsusilə hamının diqqətini də cəlb eləyir və əslində nələr yaşanıbmış, bəlkə bizdən biraz müəyyən mənada uzaq düşdü, həm bizim uşaqlığımıza təsadüf elədi, həm bizim bilmədiyimiz bir çox şeylər vardır ki, yalnız sizdən eşidə bilirik bunu. Ona görə bunların mütləq yayılması lazımdır, hətta bundan sonra belə. Siz bu vəhşiliyi törətməkdə məqsəd əlbəttə ki, xalqı qorxutmaq, o mübarizə əzmini qırmaq, onu torpaqlarını bir də geri almamaq fikrinə qapındırmaq idi ki, tam əksinə nail olduq. Bizə qəhrəmanlarımızı tanıtdı, bizə yeni isimlər, yeni müasir dövrün qəhrəmanlarını, qəhrəmanlıq dastanlarını öyrətdi ki, Tofiq Hüseynov da məhz həmin qəhrəmanlarımız sırasındadır. Bayaq söylədiniz Mixailo ləqəbi ilə bağlı. Mən elə onu soruşmaq istəyirdim sizdən ki, bizim tanıdığımız o ikinci dünya müharibəsində məşhur olan həm yerimiz Mixailo var idi. Bu döyüşdə, bu yeni tariximizdə Tofiq Hüseynovun Mixailo ləqəbi alması nə ilə bağlı idi? Mixailo ləqəbi alması o zaman onu da əsas gətirirdilər ki, yəni mən də uşaq idim onun adından eşitməyəm. Məsələn, erməni kəndlərinə girib orada, dedim ki, orada Xocalının hər gecə ateşə tutan erməni nöqtələrinin susturulmasında, erməni dilin bilməsində, rahat, məsələn, bizim Ağdamla aramızda sərhəd ermənilərin Azərbaycan torpağı olan ancaq ermənilərin məskunlaşdığı bir qəsəbə, Əskəran qəsəbəsi var ki, oradan sakitcə rahat keçib gedir bilirdi ki, ondan ermənilərin xəbəri olmurdu ki, taborun komandiri buradan keçib Ağdama gedibdi silah gətirməyə. Biz o vaxtda silah gətirə bilmirdilər ki, silaha ancaq təhdük hallarda da vertolyot vurulana qədər ummeşoxların içərisində gətirilmişdər. Bu, belə bir əməllərinə görə Xocalılar tərəfindən bu ad qoyulmuşdu. Bilirsiniz, bugün adı tarixə düşən, adlarını bildiyimiz qəhrəmanlarımız da var. Amma Valeh mənim də bayaq söylədi ki, onlarla çiyin-çiyinə döyüşən, bəlkə də adlarını bilmədiyimiz, tarixçələrini bilmədiyimiz, tanımadığımız qəhrəmanlar da olub. Kimlərin adı bugün ürəyinizdən keçir? Kimləri bugün xatırlamaq istəyirsiniz? Çünki onların adları çəkildikcə yaşayır, onların ruhları şad olur. Onların həyatı bahasına əldə etdiyimiz bir qələbəni biz qeyd edirik bugün. Biz onları tanımağa borcluyuq. Siz Xocalıda, yəni orada qalan insanların valla elə hamısı qəhrəmandır. Ona görə ki, qadınlar da bizlə bərabər posta dururdu. Mənim şəxsən biz erməni hücum eləyəndə Mesxiti türklərinə mən ora silahsız getmişdim. Mənim anam mənim arxamca silah gətirmişdi. Yəni, oradakı insanların hamısı gecə-gündüz
çöllərdə o 4 il ərzində ondan əlavə o 4 ay ki Xocalı çəkdiyi o zülüm vardı. Azərbaycan o vaxtı bizim o vaxtı iqtidar qıraqdan durub baxırdı. Xocalı öz gücünə qalmışdı erməninin ortasında. Onda Xocalı cəmatının hamısına qəhrəmanlıq düşür. İndi sağ qalanlar da var. Hətta öz qürurunə sığışdırmayıb, yəni bu günləri heç bir yerə getməyib, nəsə bir heç kəsdən heç nə istəməyib. Hətta bizdə bir türk vardı, Mesketi türkü Sərvər. O Sərvər bizdə Milli Ordunun sonralar komandiri oldu, yəni Əhməd Titov müəllimdən sonra və bu bürüzdə. O xeyli müddət polisdə həmi Milli Orduda çox yaxşı hərəkətlər elədi. Valeh mənim, bizim hamımız üçün hər biriniz əzizsiz həqiqətən. Bugün biz hamımız bugün Qarabağlıyıq, biz hamımız bugün Şuşalıyıq, Xocalıyıq, Kəlbəcərik. Yəni bu ağrını, acını biz hamımız daşıyırdıq yaşadığımız yerdən asılı olmayaraq. Əcdadımız Azərbaycanın hansı bölgəsinə bağlı olmasından asılı olmayaraq. Ona görə bu bizim hamımızı birləşdirən həm bir dərd idi, həm də bugün bir qələbədir, bir zəfərdir. Elə bizim gücümüz birliyimizdədir. Bir olduqca yenilməz oluruq, qalib oluruq. Sizin haqqınızda bir sənədli film də çəkilib və bizdə həmin o sənədli filmin fragmentləri də var. İstəyirəm onları bir, həm biz baxaq, həm də siz bir daha baxasınız. Amma şərh eləməyinizi də istəyəcəm. O filmin çəkilişləri, necə baş tutdu bu film? Və siz ümumiyyətlə, bütün bu yaşantıları bir filmə sığdırmaq mümkün idi mü? Bu Sonsuz Dəhlizdir. Mən biraz gözümdə zəiflik var. Bəli, Sonsuz Dəhliz filmidir, bəli. Bu filmin tarixçəsini mən danışım. Bu film bizə Şahin Hacıyevin, tanıyarsınız herhalde Şahin Hacıyev. Bəli. Jurnalist. Yəni onun ideyası olubdu. Belə bir şey çəkilsin. Bu filmi ama bir dram formasında çəkmək istəyirdilər. Yəni bizimkilər erməni kamança çalanı tutdular. Bu olmuş bir hadisədir. Heç nə eləmirdilər. Buraxdılar gedib. Bir dəfə kamançada bir mahnı ifa edib. Buraxdılar gedib. Bu olmuş hadisədir. Amma ermənilər bizim musiqisini tutublar, bu oyunlar gəlib də başına, başına bu oyunlar açıblar. Belə bir dram hazırlamaq istəyirdilər. Mən onda Litva kinematografçıları gəldi. Mən onlarla söhbət eləyəndə dedim ki, mən aktyor deyiləm ki, rola çəkiləyim. Yəni, sənətli bir şey olsa, mən orada iştirak eləyə bilərəm. Amma orada aktyor rolu varsa, o mənim üçün çox süni bir şey olar. Aktyor deyəndə ki, yaşantılarınızı canlandıracaqdır. Yox. Yəni, fikirləşilmişdi ki, hətta Şuşa Dram Teatrında bir balaca epizod da hazırlanmışdı. Sonralar onlar başladı, senari dəyişildi. Teymur müəllim Hacıyev senari yazdı. O senari əsasında bizim Heydər Əliyev fondu, Mehriban xanımın dəstəyi ilə, Leyla xanımın dəstəyi ilə bu film çəkildi. Ərsəyə gəldi. Bu film belə bir mövzuda çəkilirdi. Yəni, iki tərəfli. Həm burada çəkilməli idi, həm Ermənistanda. Burada haqqına haqqa verməmək. Çünki Avropalı çox dəqiqliyini bilmir ki, burada günahkar kimdir. Avropalılar gələndə onlar belə bir məqsəd qoymuşdular. Mehriban xanım da onlarla razılaşmışdı ki, siz hansı formada istəyirsiniz, biz sizə o formada dəstək oluruq da. Onlar Azərbaycanda çəkdilər, Ermənistana gedəndə ermənilər buraxmadı bunları. Qoymadı orada çəkiliş eləyələr. Bunlar tam əmin oldular ki, günahkardır, onun üçün də qoymur. Yəni, biz açıq idik o həqiqəti göstərməyə, amma onların gizlədəsi məqamları çox idi. Ona görə də razılaşmıq. Orada da Richardus Lapaitis var. Sonralar onu tapdılar. O, Xocalıda olubdur həmin ki, yəni Ağdamda olub. Birinci Ermənistanda olubu. Ermənistanda görüb ki, ermənilər ağlaşırlar ki, Azərbaycanlılar bizi qırdı jurnalistlərə. Amma qıraqda toy eləyirlər, bayram eləyirlər, sevinirlər. O gedib Litviya, Litvadan qayıdıb gəlib Xocalı soyqırımına düşüb. Və gedib çəkibdir rəhmətli Seyid Ağayla. Düz gediblər, qalaya qədər çəkiblər. O film bəlkə bir 3 il çəkildi o film. Yəni, mən onlarla çox, yəni orada çox dəyişikliklər də oldu. Mən hətta
bir balaca narazılığımı da bildirdim. Çünkü Hı-hı. orada əziyyət çəkdiyimiz yerler vardı. İndi belki gələcəkdə salacaklar demirəm. Bəli. Ne kadar çekilse az deyib Valeh müəllim. Bu tariximiz haqqında düzdür. Biz artık qələbəmizi qeyd edirik. Ama bu bizim tariximizdir, bizim dünənimizdir. Heç nəyə baxmayaraq bu tarixi təbliğ etmək və olanları belə yaşatmaq lazımdır. Dünya ictimaiyyəti üçün, gələcək üçün, bizim düşmənimizin heç vaxtı düşmən olaraq yaddan çıxarmamaq üçün. Bugün biz izlədiyimiz filmlər var. Məsələn, Şindlerin siyasi filmi, Piyanoçu filmi, Anna Frank'ın gündəliyi. Bütün bunlar Holokostdan bizə bugün də məlumat verir. Nə olsun ki, artıq müharibə çoxdan bitir. Ama bugün de biz o tarix hakkında məlumat elde edebiliriz. Məhz şahidler var, xatirələr var, bizim yaradıcı insanlarımız var ki, onlar mütləq müraciət edib bu tarixi əbədiləşdirməlidirlər. Biz verişimizin birinci hissəsində Tofiq Hüseynovdan danışanda onun bugün adını daşıyan nəvəsini də mütləq qeyd eləmişdik və onunla bağlı bir fragmenti göstərmişdik sizə. İndi mən istəyərdim elə hamılıqla bərabər baxaq həm ekrana, həm də siz də baxın əziz izləyicilərimiz. Yəqin ki Tofiqin o çıxışını xatırlayırsınız. Əgər yox, bir qısa xatırlatma eləyək, sonra qayıdaq və görək Tofiqi bugün dəvət eləyə bilmişikmi. Tofiq, bilirəm ki sən bir belə deyək, pul topluyordun da, pul yığırdın, elə mi? Nə almaq istəyirdin özünə? Özümə fotoaparat almaq istəyirdim. Yəni şəkil çəkmə mənim hobim olduğumdan 26 fevral Xocalı faciəsi yəni olduğu üçün bir tədbir olacaqdı. Mən də o tədbirdə yəni öz fotoaparatım ilə şəkillər çəkmək istəyirdim. Sən mikrofonun var imiş ki. Mən də elə təqdim edim, sən də alırsan mikrofonu. Artıq mikrofonun var, tam hazırlıqlı gəlmisən. Bəs yaxşı almadın mı o fotoaparatı? Nə oldu o pulun axırı? Yox, mən anam mən alacaqdı. Mən dedim ki, yəni mən özüm pul yığıb, öz pulumla almaq istəyirəm. Kasa tutdum, içində ancaq 50 qəpliklər yığırdım. Sonra isə vətən müharibəsi başladıqda mən fikirləşdim ki, mənim fotoaparatım olması da olar. Mən də ordumuza dəstək aksiyasına qoşulmaq istədim. Yəni pulu ora mı köçürdün? Bəli, köçürdüm, amma ki valideynlərim bilmədi. Mən kassamı götürüb böyük qardaşıma xahiş elədim ki, gəl valideynlərimiz bilmədən gedək asan xidmətə. Mən bu pulları əsgərlərimizə köçürdüm. Mən fikirləşirdim ki, valideynlərim icazə verməz. Amma mən səhv fikirləşirmişəmmiş. Mən asan xidmətdə pul köçürdüm. Valideynlərindən xəbərsiz qardaşı ilə asan xidmətə gedən Tofiq Hüseynovun, babası Tofiq Hüseynovun bugün xatirəsini yaşadan, nəinki adında, həm də göründüyü kimi əməlində və ürəyində və əyninə geyindiyi o əsgər geyimində. Tofiq Hüseynov müasir. Tofiq Hüseynov bizim bugün yenə də studiyamızın qonağıdır. Tofiq, xoş gəlmisən. Gəl, gəl dostum. Hoş gördük səninlə. Bak, gəl belə salamlaşacaq. Artıq yumruqla. Buyur əyləş. Bura sənin yerində. O dəfə də burada əyləşmişdin. Bugün də artıq qalib Azərbaycanın gənci, yaraşıqlı Tofiq Hüseynov. Özünü necə hiss eləyirsən dostum? Çox əhval-ruhiyyəli hiss eləyirəm. Aha. Yəni, prezidentimiz Qarabağ bizimdir deyəndə mən çox sevindim. Bəli, mən prezidentimiz Qarabağ bizimdir deyəndə mənim sevincimin həddi-hüdudu yox idi. Yəni, mən İlk olaraq o sözü eşidəndə mən fikirləşdim ki, mən Xocalıma gedəcəm və üzünü görmədiyim baba nənəmin iyisini oradan alacam. İnşallah. İnşallah, əzizim, o dəfə o qədər sən bizi kövrəltdin, o qədər ürəyimiz belə bir balaca bir yumaq oldu. Çünki sənin o dediyin kəlmə var idi ki, mən kassa tutdum, 50 qəpikləri yığdım. Amma səncə, bax, indi ata da burada əyləşib. O bilsəydi, sənə icazə verərdi mi, aparı bu pulu köçürəsən oradaya? Bəli, verərdilər. Sadəcə mən səhv fikirləşmişəm. Amma buna baxmayaraq, çox həqiqətən də, yəni bir böyük insanın, bir böyük düşüncəli, yetkin düşüncəli bir Azərbaycanlının etməli olduğunu etmisən. Bunun müqabilində biz də istədik ki, sənin bu əməlin, sənin bu istəyin cavabsız qalmasın. Biz həm Qarabağı aldıq. Bəli. Və vaxtı gəldin də kiçik bir qələbəsi oldu. Sənin üçün o arzusunda olduğun fotoaparatı aldıq ki, Xocalıya gedəndə bolluca şəkil çəkdirə biləsən. Təşəkkür edirəm. Qoy sənin də çəkəcəyin şəkillər səndən sonraki nəsillər üçün qalsın. Təşəkkür edirəm. Sənin elə ilk şəkilin qoy bu fotoaparatda olsun. Bəli. Tofiq Hüseynovun və Tofiq Hüseynovun timsalında bütün balalarımızın bundan sonra Qarabağdan gözəl, təbəssümlü, xoşbəxt şəkilləri xatirə qalsın tarixdə. Bütün balalarımız sülh və əmin-amanlıqda böyüsünlər. Biz sizinlə mütləq görüşəcəyik vaxtı gələndə. Sağ olun, çox sağ olun ki, bizimlə əlimiz. Görüşək.